Respublika ərazisini yüksək patogen quş qripi xəstəliyindən qorumaq məqsədi ilə Qida Təhlükəsizliyi Agentliyi tərəfindən növbəti epizootoloji monitorinqlər başlanılıb. Monitorinqlərin keçirilməsi üçün mütəxəssislərdən ibarət işçi qrupu yaradılıbdır. Dekabrın 16-sına dək aparılan monitorinqlər zamanı təbiət ərazilərində, ailə və fermer təsərrüfatlarında quduzluq, o cümlədən də xırdaboynuzlu heyvanların taun xəstəlikləri üzrə müşahidələrin aparılması, xəstə və tələf olmuş heyvanlara rast gəlindikdə isə diaqnostik nümunələrin götürülməsi nəzərdə tutulur.